videoya keçməzdən əvvəl kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Videonu bəyənək ki, daha çox insan xəbərdar olsun. Şərhlərdə öz fikirlərinizi yazmağı unutmayın. Məlum olduğu kimi Şuşa şəhərinin yaxınlığında erməni tankının abidəsi var. Şamaz xəbər verir ki, həmin tank Şuşa işğal olunan gün şəhərə girən ilk texnika olduğu üçün ermənilər onu abidələşdiriblər. Qeyd edək ki, vətən müharibəsi zamanı Şuşa şəhəri işğaldan azad edilsə də tankın yerləşdiyi ərazi ermənilərdə qalmışdı. Onun üzərində isə Qarabağdakı separatçıların əski parçasının şəkili əks olunmuşdu. Dünən Azərbaycan hərbçiləri nümayişkərənə şəkildə həmin tankın yanına gedərək onun üzərində əks olunmuş əski parçasının şəklini siliblər və xəbərdarlıq ediblər ki, bir daha belə hal yaşanmasın. Ermənistan parlamentinin üzvü Tigran Abramyan bu barədə deyib ki, hadisənin Azərbaycan hərbçiləri tərəfindən törədilməsi şübhəsizdir. Onun sözlərinə görə bu hadisə baş verən zaman orada olan ermənilərin reaksiya verməməsinə təəccüb edir. Aydın məsələdir ki, bu işi Azərbaycan hərbçiləri görüblər. Onların yerləşdiyi postla tank arasında məsafə heç də çox deyil. Sadəcə mənə maraqlıdır ki, bu addımı atarkən orada olan erməni əsgərlər niyə reaksiya verməyiblər? Abramyan deyib ki, Azərbaycan əsgərinin bu hərəkəti Qarabağda yaşayan erməniləri təhqir etməkdir. Bu, həm də Qarabağın təhlükəsizliyinin zəifliyini göstərir. Çünki hadisə Xankəndi-Şuşa yolunun üstündə erməni hərbçilərinin gözü qarşısında baş verib. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.